Görüntülər Sıqovşan yaşayış məntəqəsindəndir. Azərbaycan ordusuna məxsus hərbi kolon Ağdərə Kəlbəcər yolundan istifadə edərək Kəlbəcərə gedərkən Ağdərə istiqamətində kolonun qarşısını 200-ə yaxın mülki erməni kəsib, kolonun hərəkətinə imkan verməyiblər. Sülh məramlıların müdaxiləsinə baxmayaraq hərəkəti bərpa etmək mümkün olmayıb. Bundan sonra kolon yenidən Sıqovşana qayıdıb. Ermənilərdir, bak, qabağımızı kəsdir. Bax, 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 bax. Kolondan üzüldür. Aşağıdır. Görə bilirsiniz. Bunlar da bizim qardaşlardır. Yolda bizim o ruslar duran yerdi. İki tane su getirdi maşını. Kaçtı? Yok hayır, o tarafa geldi. Ona bak, kalondan kalanımızı kesinler var. Bak. O bizim kardeşler duran var. Bizim maşınlar var.